Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnay Rəhimov Tambovski. Qadın və kişi evlilik və ya sevgili münasibətlərində deyilən xoş sözlər davranışlarla üst-üstə düşmürsə və orada dəstəkləyici davranışlar yoxdursa, bu nə anlama gəlir? Bu o anlama gəlir ki, siz burada artıq dözümsüzlük, səbirsizlik nümayiş elətdirirsiniz, artıq bezmisiniz, çox ağrılıdır, özünüzü dəyərsiz hiss edirsiniz. Belə bir durumda sizi anesteziya etmək lazımdır, keyləşdirmək lazımdır və keyləşdirilirsiniz ki, heç bir ağrı duymayasınız. Sakitləşdirilirsiniz ki, ağrının şiddəti hiss olunmasın və nəticədə bu qısa müddətli olsa belə manipulyator bundan xeyir götürür və sizi özündən asılı vəziyyətə salır. Diqqətinizə görə minnətdaram. Sağ olun.